Dünən axşam baş verənlər heç bir əndazıya sığmır. Axşam saat təqribən 12-də mülki geyimli idmançı görkəmdə bir 5 nəfər gəlib qapını aramsız döyməyə başladılar. Təqribən bu proses 1 saata qədər davam elədi. Onlar saat 1-dən sonra düşdülər aşağıya. Aşağıda da yenə fırlandılar, telefonla zəng elədilər və hardasa saat 2-ə qədər həyətdə qaldılar. Saat 3-dən 8-ə qədər sakitlik oldu. Saat 8-də artıq başqa adamlar gəldilər. Yenə də mülki paltarı, tanımadığım adamlar. Onlar da demək, qapını aramsız döyməyə başladılar. Bir yarım saatdə bu proses çəkdi. Mən yenə qapını açmadım və artıq mətbuata və müdafiəçilərinə bu barədə məlumat verdim. Mən hesab edirəm ki, bütün bunların hamısı hakimiyyət tərəfindən təşkil olunub. Mən axşam israrla mənim qapımı döyən və adi döyən yox, israrla və az qala sındıracaqmış kimi qapımı döyən adamın şəklini müxtəlif kütləvi informasiya vasitələrində mitinglər zamanı görmüşəm. Mən dəfələrlə müraciət eləmişəm ki, mənlə bağlı nə sualınız varsa mən hazıram. Amma niyə mənim yaxınlarıma qarşı belə bir mənəvi terror həyata keçirilir? Dünən baş verənlər də həmin o mənəvi terrorun davamı hesab edirəm. Ölkədə rəsmən Şimali Koreya kimi bir partiyalı sistem yaratmaq istəyirlərsə, bunu açıq desinlər. Biz sivil mübarizə tərəfdarıyıq və hər zaman müxalifət olaraq öz vəzifəmizi yerinə yetirib hökuməti normal sivil qaydada tənqid edirik. Buna görə müxalifət lideri belə mənəvi terrora məruz qalmalıdır. Mən buna qəti etiraz edirəm. Bunu xalq cəbhəsinə qarşı, müxalifətə qarşı təzyiqlərin növbəti mərhələsi hesab edirəm. Gözü güzel, bunu farkları ki, bekleniyor.